Azərbaycanın ən böyük herbari fondu Botanika İnstitutunda yerləşir. 19-cu əsrin sonlarına aid kolleksiyaları əhatə edən fond biomüxtəlifliyin öyrənilməsi, nadir bitkilərin mühafizəsi və elmi tədqiqatlar üçün mühüm mənbədir. Burada botanika elmi üçün tarixi əhəmiyyət daşıyan 327 ədəd bitkilərin təyin edicisi kitabları var. Həmçinin onu da qeyd edim ki, bu 18-ci əsrə aid olan kitabda bitkilərin şəkilləri yerləşdirilib. Bunlar bitkilərdən alınan təbii boyalar əsasında hazırlandığı üçün öz rənglərini əsrlər keçsə də qoruyub saxlayıbdır. Nümunələr Azərbaycana səfər etmiş səyyahlar, tədqiqatçılar və təbiət həvəskarları tərəfindən toplanıb. 1936-cı ildə yaradılan herbari fondunda həmçinin beynəlxalq mübadilə proqramları vasitəsilə əldə edilmiş tarixi kolleksiyalar da qorunur. Azərbaycanın ən böyük herbari fondunda 600 min nüsxə 5 minə qədər ali bitki növü -18 dərəcədə qorunub saxlanır. Həmçinin fondda Qarabağ və Şərqi Zəngəzurdan toplanmış 10.935 herbari nümunəsi də mühafizə olunur. İşğaldan azad edilmiş ərazilərdə aparılan son monitorinqlər göstərib ki, bəzi ağac və hündür otlu bitki növləri ciddi zərər görüb və ya məhv olub. Bu qırmızı hissə bizim Azərbaycanın ilk dəfə təsvir olunan növlərin nümunəsidir. 270 tip nümunəsi var. Yəni bu deməkdir ki, bu növlər ilk dəfə Azərbaycandan təsvir olunur və dünya elmində Azərbaycanın adı ilə gedir. Baxın, Centaurya, yəni Emili növü 2013-cü ildə deməli tədqiq olunmuşdur. İlk dəfə Qubaranın kəndindən. Bundan başqa məsələn, Erodium şamaxensis növü, bu da Şamaxıdan təsvir olunmuşdur. Bu da tip nümunəsidir. Bu interaktiv xəritədə Azərbaycanın botaniki coğrafi rayonlarının təyinat nöqtələri qeyd olunub. Biz buradan Qobustan ərazisi, Abşeron ərazisi, Kürdüzünün qərb ərazisi və s. kimi bölgələri buradan görməyimiz mümkündür. Bitki müxtəlifliyinin öyrənilməsi yalnız ali bitkilərlə məhdudlaşmır. Alqologiya və lixeynobriologiya laboratoriyasında 7000-dən çox mamır, 10.000-dən çox şibya nümunələri qorunur. Dünyada 25 növ yarpaq gövdəli mamırlar məlum olsa da, Azərbaycan üçün 504 növ müəyyən olunubdur. Həmən növlər, mamır növlərinin çox böyük tibbi əhəmiyyəti var. Həmən tibbi əhəmiyyətli mamırlardan biz sizə göstərə bilərik. Marşansiya polumorfa növünü, hansı ki tibdə geniş istifadə olunur. Xaricdə artıq bundan ekstraktlar da hazırlanıbdır. Saç tökülməsinə, mədə xorasında, müxtəlif xəstəliklərdə istifadə olunur. Botanika İnstitutunda bitkilərlə yanaşı göbələklər də elmi şəkildə araşdırılır. Onlar arasında həm qida, həm dərman əhəmiyyətli, həm də zəhərli növlər var. Ümumiyyətlə, hələ ki elə bir üsul yoxdur ki, onları bir mənalı olaraq ayırd edək. Çünki bəzən yeməli və zəhərli göbələklər morfoloji baxımdan bir-birinə çox uyğun olurlar. Məsələn, burada gördüyümüz Russula vireskens göbələyi adi halda çiğ yeyilən göbələkdir və ona çox bənzər Amanita pantherina növü isə bir mənalı olaraq zəhərli hesab olunur. Qurumuş halda çox da bir qədər bəlkə fərqli görünə bilərlər, amma təbiətdə bunlar bir-birinə çox oxşardırlar. Qurudulmuş bir bitki nümunəsi bəzən 10 illiklər, hətta əsrlər sonra da alimlər üçün qiymətli elmi mənbəyə çevrilir. Eyni zamanda ölkəmizin bitki müxtəlifliyinin öyrənilməsi və gələcək nəsillərə ötürülməsi baxımından mühüm əhəmiyyət daşıyır. Röya Salmanova, Emin Tağıyev, Telesəhər.